Axdada yol polisi sərxoş vəziyyətdə avtomobil idar edən Rafiq Umudovu və narkotik vasitənin təsiri altında sükan arxasında iləşən Fərəc İskəndərzadəni saxlayıb. Umudov polis əməkdaşlarının qanuni tələbinə məhəl qoymayıb və ictimai asayişi pozub. Hər iki sürücü barəsində protokol tərtib edilib. Umudov 30 sutka inzibati qaydada həbs olunub. İskəndərovun isə sürücülük hüququ 1 il müddətinə məhdudlaşdırılıb və barəsində intizam tədbiri görülüb.